Salam selam müəllim. Haradan gəlmisiniz bazara? Mən Göyçaydan gəlmişəm. Özüm Göyçaylıyam. Nə gözəl. Avtobazar Göyçay YouTube kanalının adminiyəm. Adminisiz? Bəli. Nə gözəl, nə gözəl. Buradan salamlayıram. Hansı kanaldır sizdə? Bizdə Avtomobil TV. Avtomobil TV kanalını salamlayıram buradan. İş gücü var mı bazarda? Var, çox şükür. Çox şükür. Nə gözəl, gözəl olsun. Çox şükür ki, iş gücü var. Gördüyünüz kimi də baxın, canlanma bayaqdan özünüz də yəqin ki, çəkirsiniz. Canlanma var. Həqiqətən, yəni gördüyünüz kimi canlanma var maşın bazarında. Deyirlər ki, ay nə bilim, bayaqlarını da qeyd elədim. Bu baz maşınlardır falan. Bax, dörd gözlərdir, Mercedeslərdir, 190 hamısı yan-yana düzənib. Orada Renault-umuz var, Seşkamız var, Hyundai-umuz var. Bax, deyirlər ki, baz maşında. Bundan artıq olmalıdır. Gözəl. Deyirlər ki, bazarda maşın azdır. Valla, bayaqlarımı qeyd elədim. Karantin dönemində olan maşın, Göyçay bazarında olan maşın heç bir bazarda olmayıb. Yəni karantin dönemində bütün bazarlar bağlıydı deyə, bir dənə Göyçay maşın bazarı işləyirdi deyə, ona görə hamı bura gəlir. İndi buna da çox şükür. Həqiqətən buna da çox şükür. Bu da bir tarixdir, bəli. Bu, bəli, da, bir bu tarix. Da bir tarixdir. Bu indi yaddaşlara həkk olunur. Var, qəşəng maşınlar var, alış-satış olub, normaldır. Yəni, həm xarici maşınlar satılıb, həm baz maşınları satılıb. Haradasa bir 15-20 ədəd maşın bu bazardan çıxıb. Və gördüyünüz kimi də hələ də bazar doludur. Həqiqətən də, bəli. Yəni, belə. Mən özüm... Bundan da, yəni, yaxşısı da olacaq inşallah ki, biz də ona çalışırıq, biz də ona... Yəni əziyyət çəkirik. Allah heç kimin əziyyətini itirməsin. Bəli. Həm Avtomobil TV kanalını əziyyət çəkənlərin içi sən qarışıb qardaş. Çox sağ olun qardaş. Həmçinin də mən öz kanalımda da əziyyət çəkirəm. 3 ildir buradayam. Siz artıq 15-20 ildir ki siz əziyyət çəkirsiniz. Və ya xoşdur borcumuz. Dedim 10-15 ildir əziyyət çəkirsiniz. Allah əziyyətimizi itirməsin heç birimizin. Çox sağ olun, çox sağ olun. İnşallah ki yaxşı olar. İnşallah. Çəkilişimizə davam eləyəcəyik. Burada izləyicilərimizə sözün tapşırığım. Burada izləyicilərimizə sözüm tapşırığım nədir? Bax, Avtomobil TV kanalına abunə olmaq, videoları bəyənmək, həmçinin də Avtobazar Göyçay YouTube kanalına abunə olmaq, videoları bəyənmək. Və biz orada heç bir əziyyət yoxdur. Yəni bir dənə kanala abunə olub video. Biz sizlər üçün əziyyət çəkirik. Evinizdə oturursunuz. Başa Göyçay maşın bazarında olan maşınların qiyməti haqqında maraqlanır. Məsələn, bax 06-dır. Bax bunun haqqında maraqlanırıq. İlin soruşuruq, qiymətini deyirik, motoru, karobkası, hər hansı bir problemi var, yoxdur. Maraqlanırıq şeydir. Həmçinin də çeşki olsun, həmçinin 07 olsun. Biz əziyyət çəkirik, sizlər üçün əziyyət çəkirik. Bu soyuq dəyərlərimiz dona-dona bəli. Səhər-səhər şaxtada durub gəlmişəm bura. Soyuqda. Həqiqətən havada özünüz də fikir verdiniz, çox şaxtaydı. Bəli, səhər çox soyuq idi. Bəli, ona görə də həm də dağın dibidir, buranın da soyuğu insana bəs eləyir. Yəni belə. Allah əziyyətimizi itirməsin. Amin. Çox sağ olun, Seyran müəllim. Allah ki mənim olsun. İşiniz avanlı olsun. Çox sağ Tərtəmiz, səh kimi yaşayın. Tapas kötəkərdir üstündə. Bunu qaldıq, baxın. Nişan verəndə helə olacaq, daha hamısı görsədirsən, amma. Bəli. Təmiz. Şöyə, bağlı bilər. Kısay motorxanaya. Rəhmət olmasa. Salonu da çəkin. Siz motorxana açın zəhmət olmasa, motorxananı. Açıqdır, hə, gəlin. Bəli, maşın sahibi də hal-hazırda yanımdadır. Ya salam kişi, hər vaxtınız xeyir olsun. Hardan gəlmişsiniz bazara? Göyçaydan. Göyçaydan gəlmişsiniz. Hə, yaxın gəlin zəhmət olmasa. Göyçaydan gəlmişsiniz. Nə gözəl. Maşın 15-ə? Bəli, bəli. Maşını bu günə nə xərci var? Maşındır, motorda yağ yeməyi yoxdur. Motorda yağ yeməyi yoxdur. Qarabqada heç də yoxdur, atma yoxdur. Diferində yüngül səs var. Diferində yüngül səs var. Başqa? Başqa, vəssalam. Təkərlərində? Adam oyadır, təkərlə, ya da hamısı qəşək. Təkərlər qəşəyində? Bəli. Necə təklif edirsiniz bu 15-i? Bu 4000-ə deyirəm. 4000-ə deyirsiniz. Barter mümkünmü kişi? Barter, bahar, yaxşı maşın olsa eləyərik. Yaxşı maşını nə edirsiniz? Rus maşını yoxsa inamarka? Yox, Rus maşını. Rus maşını, bəli. Dəyərindən aşağı yoxsa üstün? Bəli. Dəyərindən baha yoxsa aşağı? Aşağı, aşağı. Dəyərindən aşağı Rus maşını olsa, yaxşı maşın, əlaqə saxlasınlar. Adınız necə oldu? Ərzuman. Ərzuman kişi. Zəhmət olmasa, əlaqə nömrəsi qeyd eləyək, zəng vursunlar. 050 456 456 Mən çəkirəm.
Yok. 050 456 01 01 89 89. Evet. Allah bazar versin. Deyirik. Çok sağ olun. Arkadaşlar acil aldım başını. Çok sağ olun. Salam, her vaxtın xeyir olsun kardeş. Çok sağ olun. Haradan gelmişsiniz? Göyçay maşınına sağlık. Göyçaydan. Göyçaydan. Göyçayda olan bütün izleyicilerimizi buradan salamlayırıq. 16'mız haqda etraflı geniş məlumat verir izleyicilerimizə, buyurun. Motor 06 motorudur. Karofka 5'dir. Atması zaten heç bir şey yoxdur. Motor yağ yemir, təzə yığılıb. 4'dan altında təzə təkər vurulub. Sənətləri hamısı bir illik, tərtəmiz. İli dəki 1999. Çürüyü var maşının? Çürüyü yox. Kosmetik ehtiyacı da yoxdur maşının. Qiyməti də ki 5000. Bu günə nə xərci var hal-hazırda? Heç nə, otur sür maşındır. Heç nə, 5000 manat deyirsiniz. Bəli, real alıcı olsa razılaşacaq. Maşın yanında real alıcı olsa razılaşmaq olar. Barter mümkünmü? Yox, yox. Pula ehtiyacı satırsınız, aydındır. Adı necə oldu qardaş? Adım Ramal. Ramal bəy, əlaqə nömrəsi qeyd edək. 050 050 590 590 4487 4487. Bu nömrədə WhatsApp varmı? Yoxdur. WhatsApp da yoxdur nömrədə. Aydınlar, ancaq zəng vursunlar. Allah bazar versin. Çox sağ ol. Çox sağ ol. Salam, hər vaxtınız xeyir olsun. Salam. Hardan gəlmisiniz bazara? Göyçaydan. Göyçaydan. Lap gözəl, xoş gəlmisiniz qardaş. 011 gətirmisiniz göy rəngdə. Bəli, bəli. Maşın haqqında geniş məlumat verə izləyicilərimizə bilsinlər. Buyurun. Maşın 95-ci ildən bizdədir, 28 ildir ki, özümüzdədir maşın, özümüz sürürük. Vurulmayıb, eləməyib, udar olmayıb. Bir dəfəm yığılıb, 12 il bundan qabaq. Maşının motoru dəyişib, 0307-dir, usilində motor qoyulub, belə 1000 manat motoruna xərc çəkilib. Kalibrator üstündə dəyişib, trambilyoru, elektron qoyulub, babin falan, hamısı yenə alınıb, qoyulub. Belə bir problem yoxdur maşının. Bir dənə maşının sənədində, yəni motor qeydiyyatı alınmayıb, o da alan alıcıya qiymətində nəzərə alınacaq. Maşının ili nəsədir? Maşının ili 83-dür. 83, 95-ci ildən sizdədir. Bəli, bizdədir. Udar səbəti yəni yoxdur. Siz. Xeyr, xeyr, vurulmayıb. İkinci sahibisiniz, həyatda. Bəli, bəli. Nə gözəl. Bu illərdə sizin maşının narahat eləyib heç belə? Xeyr, elə narahatçılıq olmayıb mənim üçün. Heç vaxt yolda qalmamışam maşınla. Nə gözəl. Rayon daxilində sürmüsünüz yoxsa? Bəli, bəli, rayon daxilində sürülüb, belə uzaq yol sürülməyib. Yəni heç qovulmayıb, çapılmayıb, yükə vurulmayıb. Razısınız yəni bu maşından? Bəli, bəli, bir narazılığım yoxdur. Özüm yəni artıq Bakıya köçüb getsəm, maşında qalıb qapıda çürüməsin, batmasın deyə satıram belə. Aydındır. Allah razı olsun, çatdırsın. Sağ ol. Necə təklif edirsiniz bu maşını? Maşını başlanğıc qiyməti 3-5-ə deyirəm. Start qiymət 3500 manat. Bəli, yəni sənədin amma qeyd nəzərə alacağam satdıqda artıq. O da ki, maşın yanında söhbət olunacaq, qeyd olunacaq sənəd məsələsi. Maşını da belə özüm panorama sistemləri almışdım, elektron. İsidicisi də var, soyucusu da var. Sadəcə olaraq nədir, üzərinə qoymamışam elə qalıb yəni qapıda. Alan alıcıya, yəni üstündə hədiyyə olaraq verəcəm onu da. Dəri sistemləri. 2 ədəd panorama, dəri sistemləri, ön oturacaqlar, qızdırma sistemi var. Bəli, bəli, üstündə hədiyyə verəcəm maşının. Bu ikisi xüsusi olaraq hədiyyə olacaq. Dəyərli izləyicilər, 2 dənə oturacaq hədiyyə bu şansı əldən buraxmayın. Soruşaq belə bir sıxmasın. Neçəyə gəldi çıxdı ki, oturacaq belə? 200 manat almışdım. Dəridir, qara dəri. Birisini, ikisini? İkisini. İkisini 200 manata. Bəli, 200 manat az pul deyil. Həm də 11 üçün önəmli gözəl olar. Belə bəlkə alana qədər, kimsə alana qədər özüm qoydurdum, onu deyə bilmərəm. Hə, o da ola bilər. Bəli, aydındır. Təmiz. Barter mümkünmü? Xeyr, barter edəm. Hə, sırf pul istəyirsiniz, pul ehtiyacı satırsınız. Aydındır, qardaş. Adın necə oldu? Elgül. Elgül. Elgül bəy, əlaqə nömrəsi qeyd eləyək. Kimə maraqlıysa sizə zəng vursun. Buyurun. 050 050 418 418 55 55 21 21. Nömrədə WhatsApp varmı? Bəli, bəli. Nömrədə WhatsApp da var. Yəni yaza bilərlər WhatsApp-da. Bəli, problem yox. Aydındır. Allah baza versin deyirik. Çox sağ ol qardaş. Möhtərəm, Allah canınız sağ olsun. Çox sağ ol. Salam, hər vaxtınız xeyir olsun qardaş. Salam, salam. Hardan gəlmisiniz görsək maşın bazarına? Ağdaşdan. Xoş gəlmisiniz qardaş. Çox sağ olun. Necədir bazarda ümumi vəziyyət? Maraqlanan var maşını? Valla indi ağır aylardır da, biraz çətindir. Maraqlanan var olmaqla. Qiymətlər razılaşmır sadəcə olaraq, yəqin. Qiymətlər razılaşmır. Aydın, inşallah yaxşı olar. Hələ təbii ki, bazar yeni açılıb.
Nə barədə? Yəni iş saatı baxımından təzə açılıb və hələ vaxt var. Yəni vaxtımız çoxdur. Bəli, vaxt çoxdur. Necə təklif edirsiniz bu gözəl maşını? 4800. 4800-ə. Ətraf geniş məlumat verə maşın haqqında izləyicilərimiz bilsin. Buyurun. Maşın 2004 dili. Motor Karovka Defer yaxşıdır. Motor təzə yığılıb bir 10 gündür. Öz motorudur, dərdinmi? Öz motorudur, bəli. Topaş Şahin Doğandır, yəni orijinal. Topaş Şahin Doğan, bəli. Orijinaldır, kartal. Yəni bir dənə problemi yoxdur. Bunlar iki qismə bölünür. Topaş Şahin Doğan olur, bir də olur. 200 olur, bunlar. Səhv edəmirəm. Nəsə fərqi var bunlarda. Bir də olur, Doğan Şahin olur. Bu Doğan Şahin Qartalda hamısında elə bil orijinalı budur. Təmizi budur. Təmizi budur, bəli, təmizi budur. Aydındır. Maşında 2 ədəd paydomluq var, ön şişə qaldıranlar. Bu zavadçı qoydu. Yoxsa sonradan özü? Yox, sonradan qoyulmadı. Sonradan qoyulmadı. Arxa oturacaqlarda əllə qaldırmadı. Maşında nə var sonra? Pioner maqnitofondur. Bəli, pioner maqnitofondur. 2 ədəd pioner kolonkadır. Təkərlər nə vəziyyətdədir günümüzə, bu günə hal-hazıra? Təkər normaldır. Qapılar putlandır. Putlan sistemi yığdırmışsınız. Açılır, bağlanır. Nə gözəl. Heç narahat eləyib bu maşını siz olduğunuz müddət ərzində? Bir ildə almışım, heç narahat eləməyib. İndi səbəb nə satırsınız? Maddi durum yoxsa barter? Pul lazımdır, yox. Hə, pul lazımdır. Barter istəmirsiniz? Yox, istəmirəm. Adı necə oldu qardaş, təkrar bağışın? Elşən bəy. Əlaqə nömrəsi qeyd eləyək. 051-458-478-67-78. 67-78. Bu nömrədə WhatsApp varmı Elşən bəy? Xeyr, WhatsApp yoxdur, ancaq zəng vura bilərlər. Ancaq zəng vursunlar, maraqlansınlar. Maşına harada baxmaq olar? Ağdaşda. Ağdaşda maşına baxmaq olar. Nəsə bir digər xırda bir problemliyə və yaxud da xırda bir xərcliyə çıxsa necə olacaq? Qiymətdən çıxılacaq, yoxsa özümüz həll edəcəksiniz o problemi? 4800-ə deyirəm, 4.5-a verirəm belə. Belə 4.5-a verəcəksiniz. Aydındır, çox sağ olun, Allah baza versin. Sağ olun. Salam qardaş, hər vaxtın xeyir olsun. Haradan gəlmişsən Bazaray? Ağdaş rayonundan. Ağdaş rayonunun özündən? Bəli. Ağdaşda olan izləyicilərimizi salamlayırıq Göyçay maşın bazarından. Bazarda vəziyyət necədir? Maraqlanan var maşını? Var, maraqlanan var. Dolu maşındır, gözəl maşındır, səyyar maşındır. Xərc çəkmişdə maraq qoymuşuq maşınıza. Xərc qoymuşsunuz. Nə qədər xərc qoymuşsunuz maşına? 12 mini keçib. 12 mini keçib. Tək musiqi sisteminə 2000-ə yaxın pul vermiş. Kimlə yaxın musiqi sisteminə xərc qoymuşsunuz? Ümumi maşın haqqında məlumatları tam qeyd eləyək və həmçinin musiqi sistemində nələr var, hamısı? Motordur, karobkadır, mostdur, super vəziyyətdədir, cavab deyəm yəni maşınıma. Zavası qoydu da, yəni hər şey. Hər bir şey, zavası qoydu maşını. Bir dənə sol krilo dəyib, öz detalıdır, düzəlib. Öz detalıdır, düzəlib üstündə işləyəm. Dəyişən heç bir şey yoxdur, maşın ideal vəziyyətdədir. Bu maşında da 71-50 magnetofon, 6 dənə kolonka, xrom pioner. Sambofer $200 almışam, yəni bundan sonra nə deyim, isə maşında olmayan şey yoxdur da. Belə şey çıxmaz, duş tualetdən başqa hər bir şey var. Ondan başqa hər şey nə lazımsa maşına, cavan maşından ötürü hər bir şey qoymuş. İdeal vəziyyətdə. Gözəl, təkərlər nə vəziyyətdədir maşının? Təkərləri super. Ay yarımda aldığım. Ay yarımda aldığım. Ay yarım təkərləri. Probeqi nədir maşının, qardaş? Probeq deyir, buradadır. Nədir, çək onu. 26.200 götürürsün. Orijinal probeqdir. Düz olar, olmaz, yalan deyərəm. Burada olan şey mən də... Təmiz, təmiz. Neçədir sizdədir maşın? Maşın arası il yarım, bir il 8 aydır bizdədir. 8 aydır. İndi maşın dəyişmək üçün satırsınız, yoxsa başqa səbəbdir? Rusiyaya gedirəm, ona görə satıram. Hə, Rusiyaya gedirəm. Borç etmək istəmirəm, gedirsəm də bir il gəlməyəcəm. Ona görə satıram. Xeyirli sınav olsun, qardaş, xeyirli sınav olsun. Allah razı olsun, çox sağ olun. Adı necə oldu, qardaş? Adım Elşən.
Ayşen Bey, maşının sünter gördü, sambufer gördü. Maşın her bir şey ideal vəziyyətdədir. Motorxanasından tutmuş her bir şey. Ne çürüyü, ne pası, ne kosmetikaya ihtiyacı var, heç bir şey. Yani cavan uşaq maşını ne tər lazımdır, ne qoyasıdırsam ki, mən qoyum ki. Təmiz, yani ne ihtiyac varsa. Bəli, ne fikirləşibsə, kimsə ki, alıb qoyaram, onun hamısı mən qoyum ki. Dolu maşın sayılır da belə adda deyəkdir. Polnut, polnut. Bəli, polnut dolu maşın sayılır. Neçə təklif edirsiniz maşını? Maşını 9500-də deyirəm. 9500-də deyirsiniz. Aşağı yuxarı olacaq söhbət maşının yanında. Maşının yanında söhbət edirik də, yəqin ki, razılaşarıq. Barter var mı? Yəni dəyərin ucuz olsun da. Yox, barter yox. Çünki burada qoyub getməyin yerə maşını istəmirəm. İstəmirsiniz burada qalsın maşın. Maşının yanında sürülməsini istəyirsiniz. Bəli, maşın əlbəttə ki, qaldısa, yatdısa həyətdə 1 ay, 5 ay, 1 il ziyan olur deməsə. Bəli, aydındır, təmiz. Belə üstündəki əşyada üstündəki avadanlıqlarda bir dənə musiqi sistemini götürsəm 8000-ə də verir. 8000-ə də verirsiniz. İstənilən yerdə yoxlatdırmaq da olar maşını. Liboy servisdə, Liboy motorisin yanında, Liboy bir yerdə aparsın, özüm də gedirəm yoxladaq. Nəsə bir 100 manatlıq defekti çıxsa 500 manat keçsin adamı. 500 manat keçəsiz. Bəli. Bəli. Söz-sözdür, kəlmə-kəlmədir. 100 manat defektlə 500 manat keçsin. Nə gözəl. Adı necə olur? Təkrar sor. Adım Elşan. Elşan bəy, əlaqə nömrəsi qeyd eləyəcəm vursun bəs. 051 478 478 66 64. 66 64 nömrədə WhatsApp var mı? Xeyr, bu nömrədə WhatsApp yoxdur. WhatsApp olan nömrə deyə bilərsiniz? Yox, WhatsApp yox. Ebi yox. Ancaq zəng. WhatsAppı qoysan nə əlaqə saxlasında? Sən zərəli yox. Ayıb ola qardaş, inanıram. Allah köməyiniz olsun. Allah baza versin deyirəm gözəl qardaş. Çox sağ olun. Salam, hər vaxtınız xeyir olsun. Haradan gəlmisiniz bazara? Elə Göyçaylı. Göyçaylısınız, Göyçaydan gəlmisiniz. Xoş gəlmisiniz. Ümumi bazarda vəziyyət necədir? Maraqlanan var maşını? Çox, çox maraqlananlar. Qiymətlə razılaşmırsınız? Yox, qiymət budur ki, indi baxırlar. İndi bu əsas şəhərdə, məsələn, uyğundur bu maşın. Başı kimi yer, yaxşıdır, ekonomlu deyirsiniz. Ekonomdur, hə. Yaxşı. Profqiyazada, yəni, şəhəndə əziyyət çəkmirsən, 20 maşındır, da yığcam maşındır. Bəli. Ətraflı məlumat verək izləyicilərimizə maşın haqqında, buyurun. Hə, məsələn, nə son? İri nədir, provergi nədir, motoru nədir? İri tam geniş. 98-dür, motor 1.6-dır, A-klassdır. Benzindir, A-160, benzindir. Bəli. 104-5 litr benzin içir. Gözlər, yaşayın. Təkərləri nə vəziyyətdədir? Təkər yarısı roqdur, yarısı roqı keçib bəlkə də, bax belə də. Təkər lazımdır. Təkər lazımdır, motordur, karofqadır, heç bir problem yoxdur. Başında avtopilot var mı? Hər şey var, hə. Kolca salondur. Kolca salondur. Bəli. Kondisioner də var, burası kondisioner qazı yoxdur, qaz vurulmalıdır. Belə. Qaz vurulmalıdır. Lük işləkçi deyil. Lük var, lük var. Prost o motoru işləyir. Bunu sizə görsədir, bir 5-10 mantıq deyilib. Məyyən bir xərci var. Hə, yerindən çıxıb. Aydın. Necə təklif edirsiniz əsas məsələ, qiymət? Vələ, real alan olsa danışarım. Belə, yəni, axırı 5 kişiyə verərəm. 5 kişiyə son yeri nəzərdə saxlamışsınız. Hədə indi orada indi baxır da. Nəsə yöntəm eləmiyorlar. Bəli. Barter mümkünmü? Barter baxır da indi maşına. Nə maşın olsa istəyərsiniz barterdə? Fərqi yoxdur, maşın olsun. İndi görək nə maşında, yəni. Təklifənin rəsimlər, yəni deyirsiniz. Təklifənin rəsimlər. Razı qalacağınız təklif olsa. Əslində mənə elə bir şey satmaq sərf edir, pul lazımdır. İndi barter baxarıq başqa maşınlara. Üstündə baxırdan maşına. Ola bilər ki, birbaşa dəyişmək. Ola bilər ki, üstündə pul alam da, yəni baxırdan maşına. Yəni, ümumi olaraq maşında deməli, təkərlər dəyişilməlidir. Bir də ki, lukun, yəni, ustalaq xərci var. Başqa heç nə yoxdur. Başqa deyilsə ki, bir problemi yoxdur. Heç nə. Qiymət oldu 5200. Adınız necə oldu? Adım sahibdir. Sahib bəy, əlaqə nömrəsi qeyd eləyək. Kimə maraqlıdırsa, sizə zəng vursun, maraqlansın. Nömrəm deyim. Buyurun. 050. 550. 550. 67. 67. 35. 35. Allah bazar versin. Deyirik. Sağ ol, sağ ol. Çox sağ ol. Mercedes sevənlər, Yeşqa sevənlər. Axırıq Yeşqamıza farası. Qəşəngdir, amma bu farada bir az çat var. Maşın sahibi qeyd etdi ki, yenisini alıb
dəyişmək olar, yəni üstündə veriləcək bura, təbii ki. Baxırıq motorxanaya, iki motordur maşın, səhv etmirəmsə. Az sonra maşının sahibinə yaxınlaşıb, tam ətraflı məlumatı qeyd edəcəyik. Təkərlərlə baxalım, təkərlərlə vəziyyətdədir. Yaxşı vəziyyətdədir. Bəli, yeni təkərlərdir. Salona baxaq. Koca. Yanlıqlar görürük burada. Probeginə baxırıq. 439.446 kilometr göstərir hal-hazırda. 4 ədəd şişə qaldıran badyomliklər var. Elektron. Magnetofon. Bilmədim hansıdır. Pionerə oxşamır amma. Pioner deyilsən. Çalan Kojadır. Bəli. Arxa otacaqlara da baxaq. Çox səliqəli, qəşəng. Arxada 4 ədəd kanonka görürük burada. Daha sonra keçək baqaj hissəsinə. Təkəri ümumiyyətcə yaxşıdır. Təkərlər təzədir. Əladır. Baxırıq baqaj hissəyə. Ya Allah. Bunu belə qaldıraq. Danqıraq görürük. Zapaska təkər. Və burada deyəsən usnitel var. Baxım onu da. Hə, bəli. Burada usnitel də var. Əla, bağlayaq bagajı. Artıq əyləşdik maşına. Maşın sahibi də təbii ki, yanımdadır hal-hazırda. Salam, hər vaxtınız xeyir olsun. Haradan gəlmişsiniz bazara? Çox sağ olun. Ucar rayonundan gəlmişəm. Xoş gəlmişsiniz. Sizə xoş gəlmişsiniz. Ucar özündə olursunuz. Bəli, bəli. Çox sağ olun. Minnətdarım. Lük var mı? Lük var, amma işləmir. Lük var, amma işləmir. Tavan alikantardır, bəli, belə baxırıq. Alikantar tavandır, koca salondur. Bu sonradan yığılma salonu oxşayır, koca olsa da, düzdür. Maşın haqqı geniş məlumat veya dəyərli izləyicilərimizə zəhmət olmasa? Maşın 1991-ci ildir. Aha. Mühərik 2-dir. Mühərik 2? Bəli. Benzindir, dizel? Bəli, benzindir. Benzin motoru. Bəli. Sətlər qutusu nədir? Avtomat. Avtomatdır, bəli. Aha, sürətlər buyurun. Qutusu avtomatdır. Sətlər qutusu avtomat, bəli. Təkərlər yenidir. Təkərlər yenidir. Texniki baxışdan keçib, sığortası olunmuş maşındır. Sığorta olunmuş bəli. Maşındır. Bəli. Nə gözəl, nə gözəl. Maşının bu günə nə xərci var? Tam səmimi deyək ama. Tam səmimi. Maşının heç bir xərci yoxdur. Heç bir xərci yoxdur. Şəkaldanlar işləyir, dördü də. Dördü də işləyir. Ayəlik salam. Ayəlik salam. Motoru nədir? 2 motorlu. Neçəyə artıq... deyirsən? 8000-ə deyirəm. Artıq maraqlananlar da var maşın altında. Ümumi olaraq bazarda vəziyyət necədir bugünkü gün? Maraqlananlar olur maşını? Bir nəfər olur ki, maraqlanıb. Bir nəfər maraqlanır ki. Burada biraz. Biraz əlbisiydi. Ola bilsin bazara gec gəlmişsiniz, səhv etmirəmsə. Bəli, bəli. Hə, çünki maşını 15 işləmiş gəlmiş. 15 işləmiş, hə. Səhər bazarını qaçırmısınız əsas. Bəli, bəli, bəli. Bəli, qardaş maşına baxır. Qardaş baxır maşına. Bir dənə kapot açarsa zəhmət olmasa. Qardaş kapotu baxmaq istəyir motorxanaya. Əyləşin siz. Qardaş baxsın. Birazdan sualları tamamlayayım zəhmət deyirsə. Maşın oldu 8000 manat. Düzdür? Barter mümkündür yoxsa? Mümkündür. Barter mümkündür. Aydındır. Son olaraq maşını çöldə biz daha. Buyurun. Baxaq görüntümü görünüşünə. Ümumi görünüşdə maşın çox yaxşı maşındır. Yaxşı maşındır. Xoşum gəldi həqiqətən. Dəyər 8000 manata. Dəyər. İndi 8000 razılaşma olacaq da çox güman. Barterdə var. Aha. 99 0-a üstünü verirəm. Aha. Sizdə maşın var barterə? Məndə 07. 07. 07 olmaz kişi. 07 yox. 07 cavam aldı. 0-99-dursa kişi onu barterə. Qocalmışsınız ki, kişi gitti, siz cavab alın. Nə qədər qoca olsa da min cavana deyərdim. Bəli, bəli, təmin. Allah ki, mənim olsun. Adınız necə oldu kişi? Namik də. Namik bəy. Əlaqə ümumiyyəti qeyd edək zəhmət deyilsə. 050. 050. 533. 533. 4900. 4900. Nömrədə WhatsApp var mı? Nar nömrəmdə var. Bu onu deyək zəhmət deyilsə. Bu 070. 070. 533. 533. 49. 49. 00. 00. Allah bazar versin. Çox sağ olun. Xoş gəlmişsiniz.
daha bir ağ rəngdə. Duruşu gözəl olan bir 07-miz var burada. Maşın sahibi də maşının yanındadır. Baxırıq motorxanaya ilk öncə. Maşın sahibi yaxınlaşsın zəhmət olmasa. Ya Allah, motorxana çox gözəl, çox səliqəli. İli nəsədir qardaş? 2011 qardaş. İli 2011. İnjektor motor, bəli, 2006'dan yuxarı 2006 həmçinin injektor olur, səhv etmirəmsə muliyyətlərdə. Neçə ili sizdədir bu maşın? 2 ildən yuxarı. 2 ildən yuxarı. Bu illərdə, bagaja baxaq zəhmət olmasa, bu illərdə heç sizi narahat eləyib bu maşın? Heç bir narahatçılığı yoxdur. Mən buranı baxaq zəhmət deyilsə, 5 şumka olunub, hə? Maşın 5 şumka olunub hər tərəfi. Nə gözəl, nə gözəl. Tavanı da 5 şumka olunub. Hər bir tərəfi, hər bir salondan belə. Salondan belə hər bir yer 5 şumka olunub. Udar vuruq söhbəti. Xeyr, öz radına detalları da hamısı. Bir dənə dəyişən detalı da yoxdur. Hamısı öz radına detalları ilə. Hər bir şey radına yersiniz. Bəli. Üstündə gələn. Yol maşını. Şana yaşın zəhmət olmasa mən də yaxınlaşıram indi. Baxırıq, talandadır, batıq filan yoxdur. Gözəl vəziyyətdədir, bəli. Əyləşdi maşınına, ya bir daha salam olsun, qardaş. Çox sağ ol, qardaş. Haradan gəlmişsiniz bazara? Ucardan, qardaş. Ucardan, özündən gəlmişsiniz, ucardan. Ucarda olan izləyicilərimizi buradan salamlayırıq. Maşın oldu, maşın ili oldu 2011. Uday vuruq söhbəti yoxdur. Hər bir detal deyirsiniz ki, öz adına detalıdır. Maşında Sony magnetofon var. Neçə kolonka var maşında? 2 kolonka. 2 kolonka. Sağda. Artı oturacaqlara baxırıq, səliqəli. Ümumi olaraq səliqəli maşındır, bunu deyə bilərəm. Həqiqətən. Neçə təklif edirsiniz bu qəşəng 07-mizi? 7500-ə deyirik, qardaş. 7500-ə deyirsiniz. Barter mümkünmü? Olar. Hansı? İdeal alıcı olsa, aşağı indirimdə olur biraz. Real alıcı olarsa, aşağı indirimdə olacaq. Barter hansı maşının üstünü verirsiniz? Dəyərindən ucuz yoxsa dəyərindən baha? Fərq etməz, ola bilər, baha da olar. Yəni, dəyişərik üstündə pul verib, aşağı olar, yəni biz alarıq. Baxır da maşına. Belə nə maşına üstünlüyü verirsin, misal üçün? Mercedes, BMW, Kia, hansı maşına? Və yaxud da ki, digər marka. Arzunuzda olan bir maşın. Olsa Mercedes Çeşka yaxşıdır. Mercedes Çeşka. İli neçənci ildən yuxarı illəri? Fərq eləməz, ili fərq eləməz, maşın özü saf olsun. Maşın özü saf olsun, baxımlı olsun, bez detal olsun istəyirsiniz. Şəhsən mənim üçün il rolu oynamır. Maşın özü saf olsun. O da gözəl. Bəli, elə insanlar var ki, deyirlər ki, misal üçün, ili maşının primer seçilir, 90-cı illi, probelq 3000 və yaxud 4000-dir və yaxud 10000. Bir misal var, pastadan çotan və işləyən çotan. Əlbəttə, o söhbət yoxdur. Belə mənə şəxsi fikrimdir ki, sürülən, probelqi çox olan maşın, baxımlı maşın tamam yaxşıdır. Bəli. Naborod yatandan, təbii ki, mənim fikrimdir. Siz də razılaşırsınız mən deyəndə. 100%, sürülən maşın əlbəttə, baxılan maşın hər bir şeydən üstün olur. Baxılan maşın var idi, təzədir, yatır, qalır, məsələn, müəyyən detalları xarab olur. Karuziya vuruyor, bəli. Amma maşın var idi, aşağıda sürülür, baxımlı vəziyyətdir. Ondan da sveci qalır, yaxşı olur, bəli. Məsələn, sveci qalır, bəli. Bəli, aldın sürəsən gələk bunu, nə üçün almışsan, sürmək üçün. Reallıq budur. Bəli. Aydındır. Mercedes Çeşka istəyirsiniz, yaxşı vəziyyətdə olan saf maşın. Maşına harada baxmaq olar? Görsədə baxmaq olar, yoxsa? Ucarda. Ucarda. Bəli. Maşın Ucar rayonunda baxmaq olar. Adı necə oldu, qardaş? Elçin. Elçin bəy, əlaqə nömrəsi qeyd edə zəhmət deyilsə. 050-683-55-58. 050-683-55-58. 58, hə. 050-683-55-58. Bəli, bəli. Bu nömrədə WhatsApp varmı? Var. WhatsApp da var. Yaza bilərlər WhatsApp-da. Problemdir. Allah bazar versin deyirik. Çox sağ ol, çox sağ ol. Allah hər kəsə bazar versin. Çox sağ ol, qardaş. Ümumi olaraq bazarda vəziyyət necədir? Maraqlanan var maşını? Yaxşıdır, belə də normaldır. Allah bazar eləsin, xeyirlisinə olsun. Çox sağ ol, qardaş. Allah hər yə, hamı yaxşı. Klient, müştəri, alana yaxşı maşın, satana da yaxşı bir... Təbii ki, biz də bunu istəyirik. Biz də istəyirik ki, bazara gələn hər bir... Satıcı, alıcı razı qalsın. Biz də bunu istəyirik. Çünki çox sağ olun, xəsir olun. Neçə illərdir biz bu sahədə çalışırıq və çalışırıq ki, hər bir alıcı, satıcı məmnun qalsın, təbii ki. Allah razı olsun. Sağ olun. Çox sağ olun, var olun. Minnətdarım, sağ olun. Bəli, dəyərli izləyicilər, daha bir 06 gözəl nömrə ilə 55 BT 077.
Nömrə üstündən gələcək qardaş. Bəli, nömrə üstündən gedir. Maşın haqqında məlumat verək qardaş. Ətraflı. Maşın... İri nəsədir motoru? 91. İri 91. 03 motor, 5 Karovka. Heç bir problemi yoxdur. Bəli. Həmin alanlar da rahatçılıqla sürə bilər. Sənət hamısı yerində. Yəni öz adımızda bir maşın. Yəni davinəsə veriləcək. İstəyən də gələr Göyçay rayonuna. Razılaşma yolunda. Göyçayda olursunuz yəni? Bəli. Bax gözəl. Qonağım da ola bilər. Çox sağ olun. Allah köməkçiniz olsun. Motorxanaya baxaq. Buyurun. Kraska dəymir. Öz zavod kraskasıdır. Zavod kraskasıdır. Kraska dəymir. Dəyişən detal olmayıb deyirsiniz. Bir dənə krel. Bir dənə krel. Ha, sağ sol. Sağ krel dəyişib o tərəf. Hə, aydındır. Təkələr nə vəziyyətdədir? Baxın təkələrə. Normal təkələr. Normal. Gedər hələ bir müddət gedər. Belinə heç kraska dəymir. Beldən aşağı kraska. Belinə ümumiyyətlə kraska dəymir. Qapının arasında heç kraska deyil. Zavod kraskası. Zavod kraskası. Bəli. Baxırıq. Salon həqiqətən də səliqəli idi. Öz Radnoy rolu da bu. Bəli. Bəli. Radnoy rolu öz. Arxa oturacaqlara da baxaq. Buyur. Qapı arasına baxaq. Baxırıq. Momo ayaq altılarını görürük burada. Kalonkalar işləkdir. Bəli. 4 ədəd kolonkadır. Hamısı da iştəkdir. Bagaja da baxaq son olaraq. Radoda 52 var idi. Onun 01-dən aldı. Onun aldı baxın. Zavod poludur. Zavod poludur. Zavod poludur. Bəli. Aynen. Nömrəni üstünə verirsiniz. Bəli, bəli. Gözəl, çox gözəl, çox qəşəng. Neçəyə təklif edirsiniz? Əsas məsələ. 4.5. 4.5. 4.5-a deyirsiniz. Barter mümkünmü? Mümkündür. Hansı maşınla barter edərsiniz? 06, 07. 400 Mercedes-dən. Üstündə pul vermək şərti ilə 400 Mercedes-ə barter edərsiniz. İl fərqi var 400 Mercedes-lərdə. 98-dən aşağı olmasın. Benzindir, dizel. Dizel, bəli. Əlaqə məsək edə eləyək qardaş rəhmət. 051. 051. 751. 751. 1942. 1942. Bu nömrədə WhatsApp var mı? Bəli. Nömrədə WhatsApp da var, yəni yaza bilənlər. Aydındır. Allah bazar versin deyirik. Çox Facebook, Instagram, hamısı var. Sağ ol qardaş, Allah bazar versin. Heç məşmə yaxındır. Bəli, hələ maşına baxırlar, görürük ki, ümumiyyətlə, neçə nəfər kişi qalıb bu maşında. Çox adam baxır bu maşına, baxımlı maşındır, yəni dəyər. Əldəşirik maşına. Maşın sahibi də maşının yanındadır. Salam, hər vaxtınız xeyir olsun. Salam. Haradan gəlmişsiniz bazarə? Kürdəmir rayonuna. Kürdəmir rayonuna gəlmişsiniz. Xoş gəlmişsiniz, lap gözəl. Kürdəmirdə olan izləyicilərimizi buradan salamlayırıq. Ümumi olaraq bazarda vəziyyət necədir? Maşını maraqlanan var? Bəli, bəli, var hələ ki, razılaşmamışam. Qiymətdə razılaşmırsınız? Bəli, bəli. Aydındır. Maşın haqqında geniş məlumat verə dəyərli izləyicilərimizə. Ya Allah. 89-cu il avtomat Karovkadır. İl 89, avtomat Karovka. Aha. Özümdə olub 10 ildə özümdədir. Yani, 10 ildə sizdədir. Hə. Pensiya gedib gəlirəm rayon mərkəzinə. Yəni çox qovulan maşındır, çapılan maşındır. Bəli. Gedib pensiyamı ayda bir dəfə, iki dəfə 30 km, 40 km gedib pensiya alıb qayıdıram. Yəni yaxşı maşındır. Hələ məni incitmir.
Neçə ildir sizdədir? 10 ildir sizdədir. 10 ildə sizi incitməyib. Bəli, yəni rahat maşındır, ekonom maşındır. Neçə motordur? 2 motor, avtomat karabka, benzin. Bəli. Neçə tələb satırsınız? 5-ə deyirəm, indirimi dolar 150. 5-ə deyirsiniz, 150 də deyək indirim. Nəzərdə saxlayırmışsınız. Belə 4-8,5. 4850 manata son yeri kimi nəzərdə saxlamışsınız. Barter mümkündür, yoxsa pula ehtiyacı satır? Yox, pula ehtiyacımız var. Hə, Allah köməyiniz olsun. Aydındır. Satırıq ki, evi. Pul düzəlmir, ev olacaq. İnşallah, Allah xeyrisini eləsin. Allah acıda çatdırsın, deyirik. Amin, cəmimizi. Çox sağ olun, var olun. Adınız necə oldu? Vüqar. Vüqar bəy. Əlaqə nömrəsi qeyd eləyək, zəhmət deyirsə. 050. 050. 461 75 37. 75 37. Maşına kürdəmiş ərinə baxmaq olar yəqin ki. Aydın. Çox sağ olun deyirik. Allah bazar versin. Sağ olun. Çox sağ olun. Sağ olun. Vüqar bəy oldu da adınız bəli. Vüqar bəy bizi izləyirsiniz YouTube-da. Bəli, YouTube-da sizi izləyirəm. Çox gözəl veriliş çəkirsiniz. Çox sağ olun. Gözəl maşınlar çəkirsiniz. Dövrünüzə uyğundur, ağzıları gözəldən uyğundur. Həmişə mən sizin kanalına baxıram ümumiyyətlə. Çox gözəl verilir. Çox sağ olun. Razısınız bizim çəkişlərimizdən? Çox sağ olun, çox gözəl. Çox, siz sağ olun, var olun. Çox gözəl, çox səmimi, çox gözəl. Bizlər üçün də xoşdur, sizin kimi dəyərli insanlara xidmət edirik, çəkib göstəririk. Çox sağ olun. İnşallah. Allah işinizi alan eləsin. Allah sağ olun, Vüqar bəy. Çox sağ olun, var olun.